Hər kəs salamlarız dostlar, kanalımıza hoş geldiniz. Bu günləri bu sunucu adı neydi? Meyna sunucusunda Fərid və Eminlə bərabər, qəşən, bir də Şamil, bir qəşən video çəkəcək. Hoş geldiniz. Hoş günün olsun. Və hazırımızı verək, bir ərəblərə bir qəşən göstərək Azərbaycanın gücün. Ata şilləsi. Hə, ata şilləsi. Ana tərlik qapazı. Olmur, tamam. Hani, Fəriddən öyrənmişik de onu. Ayba, yine 2'ye 4. Ayba. Gələrlər de inşallah. Yok, gələcəklə. Gələcəklə 8'in kişi gittim. Vay, bomba atıp kaçsa. Kamil, kamil, kamil. Bu ümit kimi de bir söz deyip çıkıp gelirdim. Ay, sağ ol. Görev başarılı. Mən maraqlı ki bundan niyə bir gəlirlər? 3 nəfər oldu. Bizdə 3 nəfər. 3 dənə general görən kimi. Naxadi şeylər də gəlir. Bunlar dözmürlər normalda. AK-12-nə kimi idi sıxan arxasından? Bu aha burdadır. Qoşada şaşdı da dış dış dış. Ama ben adam verim, 0-0'da kalmış hani. Al o anı düşkanlarına, valla deyirəm, en yaxşısı deyirəm. Valla deyirəm, götür o anı vur. Geç o tarafa da, 100. Orada bombaya çıkıyor. Vay o acı. Oha. Şamil qan edir da, çəkil gün üstündən qan edir. Şahindir Buratva. Şamil? Şamil Buratva. Danışda bir yerdən səsin düşsündür deyə, məşğul olarsan. Hə, hara gedirsən, Allahım yarabbimə. Bu haradadır ümumiyyətlə. Bu qabağımdadır, gəlib pırıb. Ha, Allah haqqı onun dalınca bir sənə qədər qaçdım mən. Bəlkü məni izləyən olsa deyəcə bu dəli nağar. Görev başarılı. Aa bu ne diye hamısı bunlara bize gelir girir. General oldum belette hoş. Aa daha sözüm yoktu bele kask yoktu. Apo. Ben adam vuramam. Bayaktan arkasınıza düşmüşem bunu. Kurukluyor ya bele. Hamısı çıkmağa başlayır. Mən keçirəm bu tərəfə. O blogdan 4-5 nəfər oyunda yazılmaq qırmızı rəngdə. Biz faiz bloga girəmiyik. Azərbaycanlılardır bəlkə şeydi. Girib VPN-lə. Mən keçdim. İşləmir. Tam kafadan. Keçdim mən. Yaxşı edin. Kafa avcı. Can, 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 can. Görmedim ya onu orada. Görev başarılı. Beşsiz mənim, mən təcrübə olaraq çıxmalı oldum gedirəm dərəcəli. Buradan videonu izleyen izleyicilərimizə səslənirəm. Bir dənə like, qəşəng komment yazmağı unutmayın. Və videonun altında mən kanalımı izləyə bilərsiniz. Keçid edib, abunə olub, atıb, ilk yaxud komment yazmağı unutmayın dostlar. Oy, oy ya, pis dedin ha sən. Mən dərəcəli gedirəm, sağ ol, Şamil. Dərəcəli gedirəm, qaqa. Olsun, problem değil. Hoş geldin. Şimdi vurdum, bana bir şey. Emin. Yo, aa, tek attım. Külladı kurtardı. Görev başarılı. Abi ne? Bir de bir nefer geldi general olarak. Ha. Oyda. Ama gizlendiğim halde ne zaman bombaya atıyorum? Sağa keçdi deyəsən. Aa bunu 3-1 eləyik özünə. Vay. Qaraş gücləndi.
Ben Necab vurdum axı, ölmedi. Bomba kuruldu. Bombayı götür, buna bak, buna bak, sağ Allah'ın neyini, sağ Allah, bura bak. Bomba imha edildi. Bak anladım. Şer mota. Görev başarısız. Ərəbcə anlayan bildi mən nə dedim artıq. Şeydə 3-1-də gecikmə var de. Onun üçün el edilmiş. Oy bayağı belə lag olan. Tam kafada. Allah lagın nə olduğunu göstərəcəm sənə, hadi olma. Vay, çıxılla. User disconnected from your channel. Bizimkidir. Bir nəfər qalıb öz barəsində. Esin alım. Buralarda olacaq o da. Daha bu tərəfdədir. Hər solunda da bax. Bak fikir verdim, bizə güllə vurdu ya. Lag var da ondan da var. Hı. Ne diyorsan Allah'ım yarabbim. Solun arkasından gelir onun. Vurdunca. Bu bilirsin taksi tezə maşını alıp taksili veriləndə navigator var. Repulsuz navigatorla gedir ha. O məhlədən bu məhləyə göndərib. Daha sözüm yoxdur. Yəni sözüm yoxdur yəni. Bro, bro bak. Belə şans yoxdur yəni. Mən o tabanca almıram. Bütün gülləsini də boşaltım. Bir dəli adam öldürəm mənəm ki. Ay. Oy da vurduğum adam ghostlandı. Harada vurdu sen? 17 can mı kaldı? Bomba kuruldu. 3 kişi. Bir de adama vurdum da adam ghostlandı. Hı. Vallahi diyorum. Heyse'den ghost. Başarılı. Allah babat. Mən niyə tək yerəm ə? Kask yox deyəl bir başımda. Oy da o neysə idi? Ay bu başa idim qaçamadım. Bəs sən heysəyə yəndən sonra mən onu çoxdan görmüşdüm o mən. Daha doğrusu mən sən heysəyə yəndə gördüm sonra da sən tepkin gəldi. Bir axan bu öldü bu da. O ərəblər bizdən əl götürürlər. Mən bu oyunu uzatmayacağım. Oy boyu. Gəlin indi bura. Vur geçsin, vur geçsin. Qoy vursun. Bardiyor qorudu da onu. Normal sunucuyla bura girmək olur. Ala, vso. Bu səfər bardiyor qorumadı. Daha sözüm yoxdur mənim. Hələ belə vurdu öldüm mən. Allah. Oy dədə, o nə heysə idi? Bəd bax da neyliyisən? Ay va. Kırmızı takım kazandı. Şey. Neysə dostlar, videomuzun sonuna gəldik. Videomuzu izlədiyiniz üçün çox təşəkkür edəm sizlərə. Sağ olun, Allah'a emanət.